bir hekayə düşünün. Xoşbəxt yaşadığı həyatı bir anda dəyişir. Onu evindən, torpağından qovurlar. Doğmalarını götürüb çıxır. İllərlə dönə bilmir. Bu zaman içində əzizlərindən bir neçəsini itirir. Onlarla çıxdığı yerə bu dəfə onlarsız qayıdır. 35 il sonra. Film senarisi deyil. Xankəndili Telli Həşimovanın həyat hekayəsidir. İTV Xəbər Yekun Telli Həşimovanı 35 ildən sonra Xankəndiyə öz evinə apardı. Onun yaşadıqlarını göz yaşlarsız dinləmək mümkün deyil. Münaqişə neçə insanın taleyini dəyişib, neçə insanın həyatını əlindən alıb. Bugün minlərlə insanımızın Qarabağda yarımçıq qalan həyat hekayəsi var. O hekayələr əlbəttə tamamlanır. Amma hekayənin sonunda qəhrəmanlardan bir çoxu artıq yoxdur. Şəhərlər bir-bir arxada qalır. Əsgəran, sonra Xocalını keçirik. Yazı Xocalı. Bir kərdə burada qırıldılar, o biri düzdə qırıldılar. Xocalını ürək ağrısı ilə yad edib Xankəndiyə tələsirik. Yollar bitmək bilmir. Xankəndini görmək üçün həyəcanlıyıq. Yanımda isə məndən də həyəcanlı olanlar var. Xankəndi sakinləri düz 35 ildən sonra ilk dəfə doğma torpaqlarına gedirlər. Ey Xankəndi. Sən Allah burada saxlayın. Yanım. Plakatta. Xankəndiyə çatana qədər göz yaşlarını saxlamağı bacarmışdı Telli xanım. Amma yurduna ayaq basan kimi göz yaşı sel oldu. Allah şəhid balalarımız Allah rəhmət eləsin ayağımıza. Ay Allah onlar qan hesabına gəlsin. Heyrətlə Telli xanımı izləyirdim. Xankəndinin hər küncünü, bucağını tanıyırdı. 35 il keçsə də heç nəyi unutmamışdı. Bizim Xankəndinin dəmir yoludur ora. Dəmir yolu vağzaldır. Görsən nə tər qalıbdır. Sağ qurban olum ay bir şəhər. Sənə qurban olum. Hə, o yox idi. 5 mərtəbələr idi. Buradan düşə piyada gedək o Qalçavaya qədər. Ay Allah, ay Allah. Heç kim onu saxlaya bilməzdi. Göz yaşlarını küçələrə tökə-tökə gəzirdi şəhərini. O 5 mərtəbələr hamısı. Mən bacımın evi idi. Bura belə döyüldü. Açıb parmağımı verir, çox verir. Yürüyümə oraya. Universiteti buradır. Bax, mən burada oxumuşam. Ay, bu universitet. Mən elə bilirdim ki, bunu qabağa çəkiblər. Burada oxuyurduq, burada sinif yoldaşlarım, mənim müəllimlərim, nə bilmək. Heç nə də eləmiyiblər, həmən universitetdi. Mən elə bilirdim, qabağa çəkiblər. Elə böyük görsənirdi. Elə buydu. Bircə bax, bu arkoları, bax, bu hissəni düzəldiblər. Bax, bu biləkənlərdən 1970-77-ci ildə İkinci kursa oxuyarkən çəkdirdiyim şəkildir. İndi həmin yerdə dayanmışam. Və o keçmiş xatirələr məni başıma alıb gedirəm. Bilmirəm, ha tərəfə baxam, universitetə baxıram, pəncərələrə baxıram, müəllimləri yada salıram. Nə gözəl günlər idi, nə xoş günlər idi. Çox gözəl günlər idi və bugünkü günümüz ondan da gözəldir. Xankəndi işğalda olanda o da çox şey itirmişdi şəhərindən uzaqda. Gəncliyini, arzularını, sonra övladını və həyat yoldaşını. Çox ağrıladı onun hekayəsi. Ay, sən də. İllərlə qabısına başlar, əzirət qalarım, ay Allah. Burada bizim besitqamız var idi. İndi yoxdur. Bu çən var idi, bizim öz çənimizdir, qəlbidə idi. 8 tonluq çəndir. Ay, sizə qurban olum. Sizdən də ödürü darılmışam, sizdən də ödür əzirət çəkmişəm. Bizim bu bağımız bir gözəl bağ idi. 30 dənə armud ağacı olubdur. Bir dənə şimdi yoxdur. Bir dənə də yoxdur. Mən razı olardım bu evdə ağlaydı. Amma ağaçlar yerində olaydı. Çünki bir evi tikmək çox asandı. İki ayda tikərsən. Amma ağaçları, öz də o rəhmətli qaynatan necə əli ilə, necə səliqə ilə 30 dənə armud ağacı var idi. İyun ayından dekabr ayına qədər bizim həyətdə armud olurdu. Onlardan qalan baxıdı, o kötüyün kəsiblər üstündən təhkə pövrə verib,
o armuddur. Qalan hər yeri bostan eliblər. Bu evi mənim qaynatam tikib. İki oğlu üçün tikmişdi. Böyük oğlu Ziyad üçün, indi hazırda Gəncədə yaşayır. Bir də bizim üçün. Mənim həyat yoldaşımın adı Yusif idi, qaynatanın üçüncü oğluydu. Və biz 83-cü ilin noyabr ayından bu evdə gəlib yaşamışıq, 89-cu ilə qədər. 88-ci ildə şəhərdə olan bütün Azərbaycanın küçələrində evləri yandırdılar. Amma bizim evi yandırmamışlar, qalmışdı. Sonra o illərin, o şəhərdəki evlərin bir illik yubileyində tək bizim evi yandırdılar. Evin o tərəfindən deməli, yandırıcı maya atmışdılar. Taxta bıçağı dağıtmışdı, çökmüşdü bir tərəfi, yanmışdı və hətta onu atan adam da evin dalında ölmüşdü. Növbəti günü də Xankəndidə keçirdi. Telli xanımla şəhəri gəzirik. Anidən dayan dedi. Şəhərin bu küçəsində 1967-ci ildə azərbaycanlıların başına gətirilən müsibətdən danışdı. Şəhərin mərkəzində dayandığımız bu yerdə ermənilər 3 azərbaycanlının olduğu avtomobilə benzin töküb yandırmışdılar. Bax, dayandığımız bu məkanda, bu dairənin içərisində. Orada bir büyük kök ağacı vardı, orada da bir foto var idi. Üç azərbaycanlı maşını, azərbaycanlını dustaq maşınında gətirdilər. Güya burada məhkəm eləyirlər. Onlar maşından düşmək istəyəndə maşınla bərabər benzini tökdülər, oddadılar. Və üç nəfər, onlardan biri Allah rəhmət eləsin, Məmmədov Əşad, riyaziyyat müəllimi idi və Kurapatkinada məktəb direktoru idi. Və yanında da iki nəfər. Üç nəfəri birlikdə, məncə onun biri Əşadın qohumu idi elə. Güya safxoz direktorunun oğlunu bunlar öldürüblər. Hökumətin də kəsdiyi 15 il cəza müddəti ilə razılaşmırdılar. Təzdən məhkəmə qurması və onlar heç düşməyə imkan vermədilər. Qarşıda isə azərbaycanlıların oxuduğu Xankəndi şəhər Nizami Gəncəvi adına 4 saylı orta məktəb var. Telli xanım bu məktəbdə həm oxuyub, həm də müəllim kimi çalışıb. Dayandığımız yol mənim məktəb yolumdur. Mənim və bir çox xankəndlilərin məktəb yoluydu. Xüsusən də bizim yaşadığımız Lesnaya küçəsinin uşaqları, şəhərin bütün azərbaycanlıları bax bu məktəbdə oxuyurdu. Çünki bura mənim üçün çox əzizdir. Telli xanımın bütün həyatı Xankəndi ilə bağlıdır. O bu şəhərdə getdiyi bağçanı da axtardı. Doğulduğu ata evi və gəlin köçdüyü evlər isə yan-yana idi. Ay Kübra xala, ay qurban kişi, ay mənim atam, anam. Telli xanımın göz yaşları çox şey deyirdi, amma hər şeydən çox Xankəndi niskili vardı. O Xankəndidən çıxanda övladları və həyat yoldaşı ilə çıxmışdı. Geriyə onlar olmadan qayıtmışdı. Şəhəri tərk etdiyi əzizləri ilə Xankəndiyə qayıtmasa da, bu şəhərlə bağlı arzuları da çox idi. Mənim şükür Allaha, bu göyün nəvələrim var. Və onlar Xankəndinə gəlməyi məndən də çox arzulayırlar. Və mən onlara söz vermişəm ki, siz Xankəndinə aparacam. Orada İndiki uşaqlar it pişiyi arzulayır da saxlamağı. Demişəm, orada sizə it dalacam, at dalacam, qoyun dalacam, qaz dalacam, ördək dalacam. Siz hər şeyi görəsiniz orada. Yəni, bax, görmək üçün. Mən arz edirəm, o nəvələrim gəlsin burada. O itkinlərimin yerini artıqlaması ilə doldursunlar, burada xoşbəxt olsunlar. Bütün insanlara bunu arzulayıram. Telli xanım üçün Xankəndi təkcə şəhər deyil. Atadı, anadı, övladdı. Xankənddən çıxması ilə arzuları və gələcəyi də sönən xanıma Xankəndinin azadlığı isə ən böyük mükafat idi. Telli xanımın acı hekayəsi çox Xankəndiliyə tanışdı. Xankəndi arzusu ilə bu dünyadan köçənlər də çoxdur, amma ruhları şaddı. İndi Xankəndini azad, evlərini yerində görənlərin isə ürəklərinə su səpilir.